Qış fəsli yaxınlaşdıqca mövsümü turizmdə də canlanma müşahidə olunur. Otellərdə sezona hazırlıq prosesinə artıq başlanılıb. Qiymətlər necədir və ümumiyyətlə turistləri bu il hansı yeniliklər gözləyir? Əməkdaşımız Səkinə Hacıyeva mövzunu davam etdirir. Qış artıq qapıdadır. Ölkəmizdə qış turizmi sezonu dekabr ayının 15-dən başlasa da artıq müxtəlif turistik komplekslərdə hazırlıq işləri görülür və bu il daha çox qonağın cəlb olunması üçün yeniliklər də nəzərdə tutulub. Dünya ölkələrində qaynar turizm mövsümü kimi yay fəsli qəbul edilsə də, sərt qış aylarında istirahətin dadını çıxarmaq istəyənlərin də sayı az deyil. Dünya Turizm Təşkilatının statistikasına əsasən, hər il səyahət etmək istəyənlərin təxminən 30-35% istirahət mərkəzlərinə məhz qış aylarında üst tuturlar. Ölkəmizdə də qış turizmi ilbəil inkişafdadır. Məqsəd isə turist sayının artırılmasıdır. Yeniliklər də var. Bu ilin fevral ayında Naxçıvan Muxtar Respublikasının ərazisində Ağbulaq Daxilizə kurortu açılmışdı, fəaliyyətə başlamışdı və artıq bu ilin dekabr ayından ilk belə demək olarsa qış sezonuna başlayacaq. Şahdağ turizm kompleksində Amerikan sayağı dağ çarxı açılacaq. 2590 metr uzunluğunda Zaqafqaziyada ən böyük bir dağ çarxı. Pandemiyadan əvvəl ölkəmizdəki dağ xizək kurortlarına daha çox MDB və Ərəb ölkələrindən turist axını var idi. Məlum səbəbdən ölkələr arası gediş-gəliş bir qədər çətin olduğundan yerli turistlər say üstünlüyünü ələ alıblar. Bu il keçən ilki və daha öncəki illərə baxaraq yeni kampaniyalar və endirimli qiymətlər tətbiq etmişik ki, 157 manat standart otağın qiyməti olacaq. Maraqlıdır ki, otel qiymətləri heç də aşağı deyil. Hətta bəzi hallarda xaricdə istirahət turistə daha ucuz başa gəlir, xüsusilə qış turizmində. Xaricə getmək daha uyğundur, nəcəli ki, bizdə. Daha ucuzdur. Də, açığı. Turistlər daha çox gəldiyi üçün qiymətləri daha da qaldırırlar. Otellərin, qalmaq yerlərin pulları var. Bunlar baha çıxır. Boş otaq olmadığı təqdirdə onu daha ucuz satmaq istəmirlər. Lakin bunun bir alternativləri də yaradılmalıdır, hansılar ki, etap-etap olaraq yaradılır. Nümunə üçün deyə bilərik ki, Şahdağa çatmamış, 5 kilometr məsafə çatmamış, orada kəndin abadlaşdırılması işləri keçirilmişdi. Də artıq bilirik ki, bir neçə evi abadlaşdırılmış evin qonaq evi kimi fəaliyyət göstərməsi nəzərdə tutulub. Yeri gəlmişkən işğaldan azad olunan ərazilərimiz, xüsusilə Kəlbəcər qış turizmi üçün olduqca əlverişli hesab olunur. Bu ərazilərdə yaradılacaq infrastruktur gələcəkdə turistlərin daha rahat gediş-gəlişini təmin edəcək. Ekspertlər belə deyir. Oranın turizm potensialı və təbiət potensialı o qədər yüksəkdir ki, qış turizmi üçün çox rahatlıqla burada müxtəlif cür komplekslər inşa edilə bilər və ümid edirik ki, gələcəkdə turistlər də daha çox bura maraq göstərəcəklər. Məlumat üçün bildirək ki, bu ilin yanvar-sentyabr aylarında ölkəmizə 515.280 nəfər əcnəbi vətəndaş gəlib. Bu isə ötən ilin eyni dövrü ilə müqayisədə 25% azdır. Səkinə Hacıyeva, Əli Səmədov, Elçin Tağıyev, Qəhrəman Məmmədov xəbərlər.